Kış nağılım. Uzaq şimalda, soyuq bir məmləkətdə hər yan qar içində idi. Geniş çöllükdə buzdan bir ev vardı. Evin qapısı da, pəncərəsi də, hətta evin ortasından asılmış olan çilçıraq da buzdan idi. Hələ bu harasıdır, evin sobası və tüstü gedən trubası da buz kərpişdən tikilmişdi. Bu, Şaxta babanın evi idi. Qarqız da buradaydı. Evin ətrafında çoxlu quş, heyvan, ayaq izləri vardı. Onlar bu evə nəyə görə yığılmışdılar? Evin pəncərəsindən baxan hər kəs bunu görə bilər. Sadəcə, həmin evə yaxınlaşıb buz dənəcikləri naxışlar saldığı pəncərəni isti nəfəsi ilə üfürməlidir. Ondan sonra içəridə kimlərin olduğunu, onların nə ilə məşğul olduğunu görmək çox asandır. Şaxta baba evin ortasında oturub, qarşısında da buz şamdanda şam yanır. Buz stolun üstündə çoxlu məktub var. Şaxta baba məktubları oxuyur. Oxuduqca da bəzən gülür, bəzən başını yelləyir, bəzən isə hissənir. Amma bir məktubu da cavabsız, yəni hədiyyəsiz qoymur. Uşaqlar çox, onların arzusu, istəyi özlərindən də çoxdur. Şaxta baba uşaqların istəyini yerinə yetirmək, heç nəyi yaddan çıxarmamaq üçün dostlarını köməyə çağırır. Ayı, gözündə eynək olan dovşan, dələm, maral, it, pişik, hətta siçan da Şaxta babaya köməyə gəliblər. Möhkəm iş gedir. Hədiyyələri açan kim? Məktubu açıb Şaxta babaya verən kim? Hədiyyələri bağlayan kim? Nə isə, hərə bir işlə məşğuldur. Rəngarəng, qıpqırmızı, qızılı, sarı lentlər buz stoldan sürüşüb yerə düşür. Evdən səslər də eşidilir. Qayçı kimdədir? Təzə yapışqan gətirin, yapışqan qurtardı. Kağız tükəni hara qoydunuz? Hazır hədiyələri daşıyın, stol boşalsın. Bütün bu işlər çox da asan olmasa da, hamıya xoş idi. Görün, nə qədər uşaq sevinəcəkdi. Ona görə də hamı həvəslə işləyirdi. Şaxta baba bir məktub oxuyanda başını buladı. Qarqız Şaxta babanın keyfini pozulduğunu o saat başa düşdü. Nə olub Şaxta baba? Qısa bax, yalan danışır. Ona hədiyyə vermək olmaz. Qoy özü öz səhvini başa düşsün. Yalandan yazır əlaçıyam, özünə məktubda nə qədər səhv yazıb. Sonra Şaxta baba başqa bir məktub oxudu. Bu məktubdan sonra isə daha da qəmgin olub dedi. Hələ bir siz məktuba qulaq asın. Şaxta baba mənə kompüter, iki kompüter oyunu, bir ayı, bir tüklü ayı, bir maşın, bir rəngləmə dəftəri, 5 qələm. Onları heç oxumaq da istəmirəm. Sonra yazıb ki, balaca qardaşıma elə şeylər gətirmə ki, mənimkilərdən yaxşı olsun. Hələ siz ondakı paxıllığa baxın. Kiçik qardaşı isə cəmi bir maşın istəyib. Özü də məktubun əvvəlində də, sonunda da xahiş eləyib. Zəhmət olmasa sözü yazıb. Dovşan mətəl-mətəl dedi. Uyda! 3 ildir bu uşaq bizə məktub yazır. Bir dəfə də məktubunda sağ ol ya da zəhmət olmasa sözü olmayıb. Dələ də fikrini belə bildirdi. Çox çobut oğlandı. Kiçik qardaşına paxıllıq eləyib. Hədiyyələri bağlayıb qurtardılar. Şaxta bəbə və qarqız yola düşdülər. Şaxta bəbə bilirsən, səni necə sevirik. Səni hər yeni ildə həsətən gözləyirik. Şaxta baba bilirsən, sən necə sevirik. Səni hər yeni ildə həsətən gözləyirik. Amma ki Şaxta baba, həsət qalmışıq qara. Bilmirik gedək hara, qar topu oynamağa. Gələn də bizə çoxlu, qırmızı torba dolu. Qar və buz gətirərsən, bizi sevindirərsən. Şaxta baba, tez gəl baba, qar qızı da gətir.
çoklu torba dolu, çoklu qar gətir baba. Şaxta baba tez gəl baba, qar qızı da gətir baba. Bizə çoklu torba dolu, çoklu qar gətir baba. İlxan və Ayxan yinin evlərində hamı yatsa da, ev yolkanın işıqlarından işıqlı görünürdü. Şaxta baba bir xeyli dayanıb, bəzədilmiş yolkaya baxdı. Sonra hədiyələri yolkanın altına qoyub getdi. Səhər İlxanla Ayxan hamıdan qabaq oyanıb, sevincə yolkanın yanına qaçdılar. Onlar bilirdi ki, hər il yanvarın biri Şaxta baba onların istədiyi hədiyəni gətirib yolkanın altına qoyur. Bu dəfə də uşaqlar istədikləri hədiyələri görüb çox sevindilər. Ata-ana isə olanlardan xəbərsiz kimi səs-küyə ayağa qalxdılar. Hərə öz hədiyəsini açdı. İlxan həmşəki kimi qardaşına acıq verdi. Bax, Şaxta baba mənə nə istəmişəm onu da gətirib. Ayxan da sevindi. Nə yaxşı, sən elə kompüter istəyirdin. Mənə isə Şaxta baba maşın gətirib. Maşın çox balaca olsa da, çox maraqlı idi. O həm pultu ilə, həm də açarla işləyirdi. Maşının bütün qapıları açılır, hətta arxa kuzası da qalxır, içərisinə yük qoymaq olurdu. Siqnal da verirdi, qapıları da pult ilə bağlanırdı. Lab böyüklərin maşınlarında olduğu kimi. İlxan maşına diqqətlə baxanda yaman pərt oldu. Öz-özünə peşman oldu ki, nəyə görə o maşından istəməyib. Qardaşının hədiyəsi onunkindən çox maraqlı alınmışdı. Bəlkə də maraqlı deyildi. Bu, ona elə gəlirdi. İlxan qaşqabağını tökdü və ayağı ilə maşına bərk bir təpik vurub dedi. Mən də belə maşını istəyirəm. Ana bunu belə görəndə pərt oldu və başını buluyub dedi. Paxıl olmaq heç də yaxşı deyil axı. Ayxan da qardaşının könlünü almaq üçün dedi. İlxan, biraz oynayım, verərəm sən də maşın sürərsən. Amma İlxan bununla da sakitləşmədi. Hamıdan üz çevirib bir tərəfə çəkildi. Sonra sək sakitcə giyinib evdən çıxdı. Üz tutdu düz meşəyə tərəf. O Şaxta babanı tapıb ona demək istəyirdi ki, deməmişdim qardaşıma məndən yaxşı hədiyə vermə. Bax, elə buna görə də meşəyə getdi. Meşəyə çatan kimi çağırdı. Şaxta baba, Şaxta baba. Onun səsi əks-səda verib hər yana yayıldı. Şaxta baba, deməmişdim qardaşıma məndən yaxşı hədiyə verməyəsən. Birdən İlxan qarşıdan gələn iki nəfər gördü. Qar elə yağırdı ki, İlxan onları paltarlarından güclə Şaxta baba və qar qızı oxşatdı. Yaxınlaşanda isə İlxan qorxdu. Siz kimsiz? Mən Şaxta babayam. Axı sən Şaxta baba yox, div oxşuyursan. Karnavaldaydıq, ona görə. Mən div, qar qızı isə küpə girən qarı maskası taxıb. İlxan onlara inandı. Az qalı qorxmuşdum. Eşitdik hədiyəndən narazısan, gəl bizimlə gedək ambara. Nə istəyirsən, onu verək sənə. Gedək. Sən demə onlar Şaxta baba ilə qar qız deyilmişlər. Özlərini yalandan Şaxta baba ilə qar qız kimi qələmə verirdilər. Yalançı Şaxta baba dedi. Aç gözün bir aç göz. Yalançı qar qız isə onun qulağına belə pıçıldadı. Sus, eşidər, qaçar. Acgöz uşaqların əti çox dadlı olur. Aman, İlxan onların danışığını eşidib çox qorxdu. Adını qar qız qoymuş küpə girən qar isə belə dedi. Burada gözlə gəlirik. Onlar bir kola girdilər. Koldan bir qorxulu qara qarğa uçub uzaqlaşdı. İlxanın gözləri doldu, istəyirdi ki, ağlasın, Şaxta babanın şəxsi katibi Dovşan gəlib çıxdı. Bayram günündə təş məşədə neyini istən? İlxan başına gələnləri Dovşana danışanda o başını buladı. Onlar divin paltarlarını geyinibdilər. Uşaqları avladırlar ki, maska taxmışıq. Gəl qədər.
səni əsil şaxta babanın yanına apadım. Onlar əsil şaxta babanın yanına gəldilər. Şaxta babanın ətrafından o qədər buzlar sallanırdı ki, orada adam güzgüdə olduğu kimi özünü görürdü. Şaxta baba oğlanı tanıdı. Onun yazdığı məktubu oxudu. Məktuba qulaq astıqca Elxan utandığından başını aşağı saldı. Bu nə pis məktubdu? Sonra Şaxta baba kiçik qardaşın yazdığı məktubu oxudu. Məktubun sonunda yazılmışdı. Şaxta baba, gələn il qardaşıma məndən də yaxşı hədiyə gətirərsən. Deyə Elxan xəcalətindən utana-utana dedi. Şaxta baba onun başını sığalladı. Bu başqa məsələ. Mehribançılıq hər şeydən vacibdir. Sonra Şaxta baba Elxanı öz faytonuna mindirib evlərinə apardı. Artıq qaranlıq düşmüşdü. Ata oğlunu həyətdə görəndə tez onu paltosuna büküb evə apardı. Ata o qədər yorulmuşdu ki, oğlunu danlamağa halı da yox idi. Ana oğlunu görən kimi onu bağrına basıb öpdü. Mənim əziz balam, hardaydın? Nigarançılıqdan az qala ölmüşdük. Mən meşədə əsil Şaxta baba gördüm. Hələ div, küpə girən qarını da gördüm. Deyə Elxan başına gələnləri danışdı. Amma o meşəyə nəyə görə getdiyini demədi. Əlbəttə, nə ata, nə ana Elxana inanmadılar. Gecə olduğundan onu yatmağa göndərdilər. Ayxan yatmayıb qardaşını gözləyirdi. Onu görəndə çox sevindi. Qalxıb qardaşını qucaqladı. Həmişə Ayxan onu qucaqlayanda Elxan əli ilə onu itəliyir, yaxınlaşmağa qoymurdu. Bu dəfə isə özü qardaşını bağrına bastı. Sonra Ayxana meşədə başına gələnləri danışdı.